operativ qərargah məlumat yaydı. Koronaya yoluxanlar sayı kəskin azaldı. Ətraflı videoda. Xəbəri keçməmişdən öncə kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Azərbaycanda koronavirus infeksiyasına 53 yeni yoluxma faktı qeydə alınıb. Koronavirustan 168 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan axar azı verilən məlumata görə analiz nümunələri müsbət çıxan 7 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 790.820 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 779.585 nəfər müalicə olunaraq sağalıb. Virustan 9.618 nəfər vəfat edib. 1.617 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 2.437 nəfərdir. Bugünə qədər isə ümumilikdə 6.635.319 test icra olunub, deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.